Dünən də Qəbələ ilə oyunda az vaxtda fərqlənməyi bacaran Junior'dan baş məşqçi Qurban Qurbanov hələ də tam razı deyil. Detallara keçmədən öncə videonu bəyənməyi unutmayın. 2 il öncə də onunla maraqlanmışdı. Sadəcə transfer alınmamışdı. Amma o vaxtlarda oyununu izləyirdik. Əlimizdə imkan düşdü və bundan maksimum yararlanabildik. Son vaxtlar onun performansı pis deyil. Amma tam razı da deyiləm. Həm mən, həm də futbolçu daha yaxşı Junior görmək istəyirik. Baş məşqçinin fikrincə Junior öz üzərində işləməlidir. Onun daha da yaxşılaşdırma olduğu çox element var, amma ümumən kollektivə də, ölkəyə də uyğunlaşır. Mental olaraq da belədir. Qurbanov deyir ki, Junior'un statistikasından razı ola bilər. Amma o, hələlik tam istədiyim Junior deyil. Bəs sizcə Qurban Qurbanov Junior'dan maksimum olaraq Qarabağda çıxış etmiş hansı futbolçunun performansını gözləyir? Fikirlərinizi yorumlara yazın.